Salam mənim əzizlərim, belə bir açılım eləyək. Ondan nə zaman addım gələcək? Addım ani, impulsiv şəkildə gələcək, planlanmış olmayacaq. Anidən qərar verəcək və addım atacaq. Səninlə bağlı çox xoş anları xatırlayır. Yazmaq istəyi var. Səninlə bağlı müsbət hisslər, xatirələri yada düşüb və anidən qərarı gələcək ki, mən addım atım. Daxilində artıq qərarla bağlı barışıb, şübhə mərhələləri geridə qalıb. Qərarlıdır ki, barışmaq istəyir. Səni çox düşünür, xüsusən də gecə saatlarında. Addım da yəni ki, qaranlıq bir vaxt olacaq. Gecə saatlarında ola bilər, mesaj və yaxud da zəng ola bilər. Yazmaq onun üçün rahatlama, bağlanma məqsədi daşıyır. Ümumilikdə kartlara baxsaq 7-14 gün göstərir. Mütləq ilk addım gəlir. Sakit, təzyiqsiz. Sizin də sakit qalmağınız çox vacibdir. Münasibətə dönüşündə bir kart çəkək. O addım atacaq, yazacaq. Amma sənin reaksiyandan asılıdır ki, bu münasibət davam edib etməməyi, yəni səndən asılıdır. Ümumilikdə kartlara baxanda siz birdən barışıq üçün addım atsanız, proses uzana bilər, geri çəkilə bilər. Sən sakit, dəyərini bilən mövqedə qalsan, dönüş real olacaq.